Abşeron rayonu təhsil müəssisələrinin informatika müəllimləri ilə birgə hazırladığı və bu ilin aprel ayından start götürən sosial layihəyə yekun vuruldu. Sosial şəbəkələrdə şagirdlərin rolu mövzusunda keçirilən layihənin qiymətləndirilməsi mərasimi Xırdalan şəhər 1 nömrəli tam orta məktəbdə təşkil edildi. Abşeron rayon təhsil şöbəsinin mətbuat xidmətinin rəhbəri Anar Nağıyev çıxış edərək bu cür sosial layihələrin əhəmiyyətindən, məqsəd və məramından ətraflı bəyanat verdi. Diqqətə çatdırdı ki, 38 məktəbin informatika müəllimləri bu layihədə iştirak edib. Daha sonra rayon təhsil şöbəsinin metodistləri tərəfindən internet və texnologiya sahəsində təhsil üzrə aktiv məşğul olan media qurumlarının nümayəndələri tərəfindən hazırlanmış təqdimatlara baxıldı. Saray qəsəbə 3 nömrəli tam orta məktəbin informatika müəllimi Təranə İsmayılova tədbirdə çıxış edərək şagirdlərin internetdən düzgün istifadə etməyin vacibliyini vurğuladı. Həmçinin sosial şəbəkədə şagirdlərin rolu haqqında tədbir iştirakçılarına ətraflı məlumat verdi. Bildirdi ki, informatika fənni təliminin əsas məqsədi insanlarda məntiqi və alqoritmik təfəkkür tərzini, məsələlərin səmərəli həlli üsullarının seçilməsinə yönələn yaradıcı və əməli düşünmə qabiliyyətlərini formalaşdırmaq, həmçinin onların gündəlik qarşılaşdıqları problemlərin həlli üçün tələb olunan zəruri informasiyaları kompüter vasitəsilə ala bilmələrini təmin edir. Bunun üçün həyatımıza daxil olan sosial şəbəkələrdən mütləq istifadəyə diqqət yetirilməli və müəllimlər tərəfindən şagirdlərə müsbət qayda qanunlar tətbiq edilməlidir. Digər çıxış edənlər isə vurğuladılar ki, məktəblərdə şagirdlər internetdən, sosial şəbəkələrdən öz biliklərinin artırılması üçün daha çox istifadə etməlidirlər. Məhz bununla əlaqədar olaraq, təhsil ocaqlarında informatika müəllimlərinin bu mövzuda diqqətli olmaları vacibdir. Daha sonra Abşeron rayon məktəblərinin informatika müəllimləri arasında 6 iş yüksək qiymətləndirildi. Qalib olan müəllimlərə Abşeron rayon təhsil şöbəsi tərəfindən təhsilimizin inkişafı naminə adlı fəxri diplomlar təqdim edildi. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV. So